Assalamu alaikum, barlıq tamaşıqındasılar, yaxşımısılar. Mağlanın keşiginlər, xeyirlik olsun. Rəhmət. Müşü münasibətdə sizlər bilən yüz görək işgəlləgimdən, naitimi xoşal mən, həm az tılı xizmət qılalıqamdın, tırım pəxirini mən. Qarısam keypiyyatdanlar şunlar yaxşıdırdı. Müşü xoşal, şox keypiyyatdanlarını yenən bir pəli yuqırı götürüş üçün tövəndə uzurunlağa. Anla, temisindəki naxşamısın vaxtı mən yaxdırıb anlıqay sizlər. Marhamət. Çiçekler